Salam, xoş gördük hər birinizi əziz müdavimlər. Bugün Qılman İlkinin MİQ sertifikasiya və 3-cü qrupların blok imtahanında düşən intiqam hekayəsinin təhlilini verəcəm. Başlayaq vaxt itirmədən. Sizdən isə xahişim kanala abunə olmağı və şərh yazmağı, eyni zamanda irad və təkliflərinizi də yazmağı unutmayın. Əvvəlcə onu da deyim ki, əsərin forma xüsusiyyətlərinə də bir baxaq. İntiqam hekayə ilə gördüyünüz kimi, yəni epik növdür, hekayə janrındadır və burada təhkiyə əsasdır. Bilirik ki, epik növün əsas xüsusiyyəti təhkiyədir və intiqam hekayəsi Qarabağ müharibəsindən bəhs eləyir. Bilirsiniz, 1-ci Qarabağ müharibəsi, sonradan 2-ci Qarabağ müharibəsi oldu. Biz orada qələbə çaldıq. Bu isə 1-ci Qarabağ müharibəsini əks etdirir. Baxaq. Bütün gecə kəndi lərzəyə salmış top səsləri səhərə yaxın kəsildi. Xəzəngül, deməli ilk obrazımız bizim Xəzəngüldür. Xəzəngül elə birdən-birə gürultu, çaxnaşıq bir aləmdən dipsiz qaranlıq bir yarğana yuvarlandı. Lakin bu səssizlik ona top və mərmilərin qulaqbatırıcı gürültüsündən daha müthiş göründü. Qulaqları səs aldı. Axşamdan çaxnaşma içərisində vurnuxan cəmaatın çığır bağırtısını da daha eşidilmirdi. Bu nədir? Hamı qaçıbmı fikirləşdi? Tək tənha mı qalmışam bu cəhənnəmdə? Yəni cəmaatın içərisində bir nəfər də tapılmadı ki, məni yada salsın? Yox, bu ola bilməz. Kim bilməsə də Xeyransa ilə əri gözəl bilirlər ki, mən tərpənə bilmirəm. Deməli, kimin adını çəkir? Xeyransa ilə əri. Yoxsa ermənilər başlarının üstünü birdən-birə elə alıb ki, hərəsi ağzını bir səmtə tutub qaçıb, əlləri heç yerə çatmayıb. Xəzəngül bunları fikirləşəndə qonşularını o qədər də qınamırdı. Testlərdə düşür ki, qınayırdı, xeyr. Qınamırdı deməli. Bilirdi ki, hərəsinin bir çətən uşağı var. Bu mərəkədə hamı öz başının hayında olub. Boylanıb şüşələri qırıq-qırıq olmuş pəncərədən eşiyə baxmaq istədi. Lakin hələ də qan sızan ayağının yarası elə sızıldadı ki, yerindən tərpənə bilmədi. Başında da bərk ağrı başlamışdı. Çünki bütün gecəni bir dəqiqə çimir vurmamışdı. Top mərmiləri evlərinin lap böyründə partlayırdı. Dəqiqə bə dəqiqə gözləmişdi ki, onlardan biri də indicə damlarına düşəcək və onu körpəsi ilə birlikdə göyə sovuracaqdı. Zavallı körpə də süpə də kiriməmişdi. Xəzəngülün deməli körpəsi də var. 3 gün qabaq həyətlərinin ortasında partlamış top mərmisindən yaralanmış ayağının sızıltısı isə ara vermirdi. Deməli bunun ayağı, Xəzəngülün ayağı həyətə düşən top mərmisindən yaralanıb. Baldırının sallana qalmış ətini yerinə yapışdırıb üstündən bərk-bərk sarısa da ağrısı kəsmirdi, qanı hələ də sızırdı. Bu zaman burnuna hardasa yanığın iyi gəldi. Canını dişinə tutaraq yenə pəncərəyə tərəf boylandı. Dağların başı tüstüdən görünmürdü. Aşağılarda qoşa Çınar tərəfdəki bütün evlər alov içində idi. Uçuq daş divardan qalxan toz torpaq buludları yanğının tüstülərinə qarışaraq burula-burula onlara tərəf yayılırdı. Birdən eşik tərəfdən, yəni çöl tərəf nəzərə tutulur. Eşik tərəfdən hənirti eşidildi. Səslər getdikcə gücləndi. Xəzəngül yaxınlıqda erməni danışıqlarını aydın ayırd edə bildi. Bundan dəhşətə gəldi. Aman Allah, ermənilər kəndə giriblər. Bədənini titrətmə bürüdü. Yarpaq kimi əsən əlləri ilə körpəsini beşiyindən qaldırıb sinəsinə bastı. Buz kimi soyuq yanaqlarıyla süzülən göz yaşları anasını əmməyə başlamış körpənin də sifətini islatdı. Xəzəngülün ürəyi sanki sinəsindən qopub boğazında çırpınırdı. Birdən qapıya vurulan təpik onu daha da sarsıtdı. Qapının cəftəsi yerindən qopub düşdü. 2 nəfər yekəpər saqqallı erməni içəri soxuldu. Bir anlığa astanada durub otağa göz gəzdirdilər. Sonra əllərindəki avtomatı düz Xəzəngülə tərəf tuşladılar. Uzandığı yerdə sanki daşa dönmüş Xəzəngülün gözləri bərələ qalmışdı. Qorxudan kirpik də çala bilmirdi. Yoldaşından xeyli cavan görünən o biri erməninin belindən dəstəyi ceyran ayağından olan bıçaq da asılmışdı. O yoldaşına dümsüklədi. Sarkis dayı,
Deməli, erməninin birinin adı Sarkisdir. Bunu deyəsən bizə qənimət qoyub gediblər axı. Bunu deyərək Xəzəngülün yatağına yaxınlaşdı. Bir həmlə ilə əlini uzadıb yorğanı onun üstündən çəkdi. Xəzəngülün sarıqlı ayağını görüb istehza ilə gülümsədi. Belə de, demək buna görə qaçmamısan. O Xəzəngülü süzəndə Xəzəngül güc-bəla ilə əyilib yorğanı sinəsindən yuxarı çəkdi. Erməninin saqqalı sifətində iyrənc bir istehza duyuldu. Sonra avtomatlarını çiyinlərindən çıxarıb otağın künc bucağını axtarmağa başladılar. Hər yeri eşib tökdülər. Yoldaşının Sarkis çağırdığı yaşlı erməni dedi. Levon, deməli o bir erməninin adı isə Levondur. Sən bunların dilini yaxşı bilirsən. Soruş ki, qızıl və bəzək şeylərini harada gizlədib? Cavan erməni yenə Xəzəngülə yaxınlaşıb amiranə bir təzdə soruşdu. Axçı qız deməkdir. De görüm, qızıllarınızı harda gizlətmisiniz? Gözləri hələ də bərələ qalmış Xəzəngüldən səs çıxmadı, dinə bilmirdi. Sözlər elə bil boğazında ilişib qalmışdı. Hə, dinsənə, cavab ver. Xəzəngül nəhayət səsi boğazında tıxana-tıxana dedi. Bizim qızılımız yoxdur. Yalan deyirsən, qızılların yerini de, görürəm sırğalarını da çıxarıb gizlətmisən. Bizim qızılımız yoxdur. Xəzəngül yenə təkrar etdi. İnanmırsan axtar bax. Yoldaşa soruşdu. Hə, nə deyir? Deyir ki, qızılımız yoxdur. Özümüz axtarıb taparıq. Müsəlman ola qızıl olmaya, gəl bəri, özümüz taparıq. Levon Xəzəngüldən uzaqlaşanda onu hədələdi. Heç eybi yoxdur. Bunun əvəzində gör sənin başına nə oyun açacağam. Onlar yenə də otağı eşələməyə başladılar. Bütün boğça bağlamalar açılıb evin içərisinə səpələndi. Əllərinə qiymətli bir şey keçməyəndə burunların altında ev sahibinin ünvanına söyüş yağdırdılar. Quldurların hündürdən danışmalarından körpə ağlamağa başladı. Anası onu hər vasitə ilə sakitləşdirməyə çalışırdı. Ermənilər otaqda bir şey tapmadıqda aynəbəndə çıxdılar. Birazdan sonra orada sındırılan qab-qacaq səsindən körpə daha da vahimələnib səsini ucaltdı. Oradan cavan erməninin səsi eşidildi. Axçı, ay it qızı, onun səsini kəsə bilmirsən? Bacarmırsansa bu saat gəlib bir güllə ilə susturaram. Bu sözlərdən bütün otaq Xəzəngülün başına hərləndi. Ona elə gəldi ki, quldur indicə içəri keçərək balasını qanına qəltan edəcəkdir. Əlləri əsə-əsə körpəsinin ağzını yumdu. Balası isə nəfəsi darıxdığından ayaqlarını çırparaq ağlamağında davam edirdi. Bayırda yanğının isti nəfəsi içəri dolub onların nəfəsini tıxayırdı. Görünürdü ki, yanğın onlara lap yaxınlaşıb. Xəzəngül başa düşdü ki, yanan onlarla qapı bir qonşu olan Səfər kişinin 2 mərtəbəli mülküdür. Görünür ki, fikirləşdi, bizi də ev qarışıq yandırmaq niyyətindədirlər. Ancaq bununla belə özünə təskinlik verirdi ki, ermənilər tez evdən çıxıb geçsələr, birtəhər sürünüb körpəsi ilə birlikdə eşiyə çıxa bilər. Quldurlar aynəbəndi axtarandan sonra təkrar otağa qayıtdılar. Otağı yenə ələk-vələk elədilər. Bir yer qalmadı ki, burunlarını soxmamış olsunlar. Birdən gözləri üstünə köhnə palas parçası salınmış oturacağa sataşdı. Bu əslində köhnə bir sandıqdır. Əri Cahangir, deməli Xəzəngülün ərinin adı Cahangirdir. Gədəbəyə vuruşmağa getməmişdən qabaq ondan oturacaq kimi istifadə edirdi. Testlərdə düşür ki, Qarabağa vuruşmaq, yox, Qarabağ deyil, hara? Gədəbəy. Bu da yadınızda qalsın. Belə baxanda heç kəs deməzdi ki, köhnə palas parçasının altında kətil deyil, sandıqdır. Xəzəngül bütün pal-paltarını onun içində saxlayırdı. Orada elə paltar vardı ki, heç qatı açılmamışdı. Bir dəfə də olsun əyninə geyinməmişdi. Yaşlı erməni oturacaqdan şübhələnib yaxınlaşdı, köhnə palas parçasını çəkib yerə saldı. Onun altındakı sandığı görüb sevincək qapağını qaldırdı. Sandığın içindəkiləri görəndə gözləri bərələ qaldı. Levon, buraya gəl, xəzinə tapmışam. Sandıqdakı pal-paltarı birlikdə çıxarıb otağın içərisinə səpələdilər. Cavan erməni üzünü Xəzəngilə tərəf çevirib dedi. Ayıt qızı, belə pal-paltarı olanın qızılı olmaz. Sənin dərini soyacağım, qızılların yerini deməsən.
Yaşlı erməni dinmədən tələsik yerə səpilmiş paltarları, Xəzəngülün qatı açılmamış donlarını, baş yaylıqlarını kisəyə doldurdu. Bayırda maşın səsi eşidilən kimi kisəni dalına atıb çıxdı. Cavan erməni isə hələ də axtarırdı. Avtomatının qundağı ilə divarları döşəmənin taxtalarına döyəcləyirdi. Sonra yaxınlaşıb Xəzəngülün başı üstündə ağac kimi bitdi. Xəzəngül yorğanı biraz da yuxarı çəkib sinəsini örtdü. Cavan erməni əlini atıb yorğanı güclə onun sinəsindən aşağı çəkdi. Sonra yanındakı körpəni qaldırıb onu ayaqları altına atdı. Xəzəngüldən acı bir fəryad qopdu. Bayırdakı erməni cəld içəri girdi. "Levon, neynəyirsən?" soruşdu. "Heç, sən işində ol. Mən onun dilini açacağam." Yaşlı erməni yerdə qalan süfrə dəsmalları, Xəzəngülün heç geyinmədiyi 2 cüt ayaqqabını və başqa xırım-xırda şeyləri də kisəyə doldurub çıxdı. Xəzəngülün ayaqları altına atılmış körpənin rəngi çığırmaqdan gömgöy olmuşdu. Ana əyilib onu qaldırmağa cəhd etsə də bacarmadı. Levon əmr etdi ki, tərpənməsin. Birdən nə fikirləşdisə, daha uca səslə bağırdı. "Qızıllarının yerini deyəcəksən ya yox? Dedim ki, bizim qızılımız yoxdur." "Yalan deyirsən, Allah haqqı düz sözümdür. İndi deyərsən." O kəmərinə bağladığı bıçağını çıxarıb yorğanın üstünə atdı. "Al öldür körpəni öz əlinlə. Ya qızılların yerini deyəcəksən, ya onu öz əlinlə öldürməlisən. Boğazını üzməlisən." Yəni burada ana övladı ilə sınağa çəkilir bir növ. Xəzəngül qulaqlarına inanmadı. Ayaqları altında ağlamaqdan artıq səsi xırıldayan körpəsini görməsəydi, ona elə gələrdi ki, yuxu görür. Yox, insan övladı bu sözləri dilinə gətirə bilməz. Bu ancaq heyvan bağırtısıdır. O cəhənnəmdə idi. Ona əmr eyləyənsə Əzrail idi. Əmr edən deməli Əzrail idi. Aman Allah, kaş onun özünü öldürəydi. Körpəsinin qətlini gözlərilə görməyəydi. Kin, qəzəblə dolu quldur gözləri ilə mərhəmət diləyən kövrək yalvarışlarla cilvələnən ana gözləri bir-birinə zillənmişdi. Biri qana hərisdi, o biri isə məsum bir körpənin keşiyində durmuşdu. Bunun sonu necə olacaqdı? Araya çökən sükut erməninin səbrini tükəndirdi. Avtomatın qundağı ilə körpəni vurub bağırdı. "Deyəcəksən ya yox?" Xəzəngül var gücü ilə qışqırdı. Erməninin üzünə tüpürdü. "Alçaq," dedi. Erməni tövrünü pozmadan üzünü sildi. "Gördün ki, mən sənin hərəkətini necə qəbul elədim. İndi görək, sən də mənim hərəkətimin qarşısında belə sakit dura biləcəksən. Götür bıçağı." Xəzəngül onun niyyətini əvvəlcədən başa düşdü. Körpəsini öz əli ilə ona öldürtmək istəyirdi. Buna görə də yalvarmadı, qürurunu pozmadı. Bıçağı əlinə alıb öz hökmünü verdi. "Körpəni mənə ver, mən əylə bilmirəm." Erməni onun belə qətiyyətinə məhtəl qaldı. Qaşlarını çatıb diqqətlə ona baxdı. "Niyə durmusan? Uşağı mənə ver. İndi görərsən ki, mən səndən də sakit duracağam. Onu necə dünyaya gətirmişəm, eləcə də öldürəcəyəm." Levon uşağı götürmək üçün Xəzəngülün ayaqlarına tərəf dartılarkən, Xəzəngülün qarşısında qəribə bir mənzərə açıldı. Erməninin kürəyi Xəzəngülün gözlərində ani olaraq elə böyüyüb açıldı ki, sanki geniş bir meydandır. Ürəyində Allahı köməyə səslədi və bir anı belə itirmədən bıçağı elə bil hardansa qüvvət almış əli ilə düşmənin kürəyinə elə sancdı ki, erməni heyvan kimi bağırıb üz üstə düşdü. Sonra bıçağı kürəyindən çıxarmağa çox cəhd etdisə, bacarmadı. Kürəyindən qan fəvvarə vururdu. Axırda üzü üstə düşüb hərəkətsiz qaldı. Bıçaq düz ürəyinə sancılmışdı. Xəzəngül donub qalmışdı. İnana bilmirdi ki, bu işi o tutub. Belə bir gücü o haradan ala bildi? Birazdan yaşlı erməni yüyürə-yüyürə içəri girdi. "Levon, nə olub?" soruşdu. Levonun kürəyinə sancılmış bıçaqla üz üstə düşdüyünü görüb bir anlığa özünü itirdi. Yoldaşına kömək edib kürəyinə sancılmış bıçağı çıxarmaq əvəzinə bayıra yüyürdü. Xəzəngül isə daş heykəl kimi donub qalmışdı. Heç nə duymur, heç nə eşitmirdi. Ağlamaqda davam edən körpəsinin səsinə də sanki biganə qalmışdı. Ancaq onu hiss etdi ki,
Əlində avtomat içəri girən qoca erməni onu nişan alıb atəş açdı. Bundan sonra araya sükut çökdü. Yaşlı erməni Levonun yanına yüyürdü. Xəncəri onun kürəyindən çıxardı. Bütün üst-başı qana bulaşdı. Sonra Levonu da nə qədər çağırdısa da ondan da cavab çıxmadı. Ayağa qalxıb papağını çıxardı və xaç vurdu. Deməli, Levon ölüb. Bir an keçmədi ki, ikinci bir güllə də açıldı. Deməli, bunu da uşağı öldürür. Lakin bu güllənin səsini Xəzəngül daha eşitmədi. Doğrudan da çox acı bir hekayədir. Ermənilərin bizim xalqımızın başına açdığı müsibətlərdən bəhs eləyən bir hekayədir. Əsər, deməli, öncə də qeyd eləmişdim, epik növdədir, hekayə janrındadır. Burada təhkiyə əsasdır. Mövzu Qarabağ müharibəsidir, erməni vəhşiliyidir. İdeyası erməni vəhşiliyin ifşasıdır. Yəni, əsərin ideyası nə oldu? Erməni vəhşiliyin ifşası. Və hekayədə Qarabağ müharibəsinin ağır günlərindən biri təsvir olunur. Ana körpəsi ilə bərabər, amansız düşmənlə üzbəyüzdür. Və burada Xəzəngül Kitab-ı Dədə Qorqud dastanındakı Burla xatun kimi övlad taleyi ilə sınağa çəkilir. Əgər dastanda kafirlər anaya oğlunun ətini yedirtmək istəyirlərsə, 20-ci əsrin ən qəddar cinayətkarları, erməni qatilləri gənc anadan Südəmər körpəsini öz əlləri ilə öldürməyi tələb edirlər. Və hekayədə təsvir olunanlar həyat həqiqətləri ilə səsləşir. Xəzəngüllə Burla xatunun deməli ortaq cəhətləri hər ikisi övlad ilə sınağa çəkilir. Və yaralı ananın, Xəzəngülün və körpəsinin bu günahsız qurbanların ruhu, faciəli taleyi də oxucunu intiqama, vətən yaralarını unutmamağa, qisasa səsləyir. Levon gənc Azərbaycan dilini bilən erməni idi. Deməli, Azərbaycan dilini bilən Levondur, gənc olan. Və Xəzəngülün öldürdüyü də Levon idi. Və burada başqasına quyu qazan özü düşər, bu Levona aid edilə bilər. Xəzəngülün niyə qaçmadığı, evdə qaldığının səbəbi əsərdə göstərilir. Çünki o həyətə top mərmisi düşmüşdü, yaralanmışdı, ona görə də qaça bilməmişdi. Düşmənlərin qızıl axtarışları uğurla nəticələnmir. Həm Levon, həm də Sarkis hər ikisi çox rəhimsiz, qansız insanlardır, obrazlardır. Xəzəngül körpəsini öldürəcəyini desə də ermənini inandıra bilmir. Cahangir Xəzəngülün həyat yoldaşı idi, o isə Gədəbəyə vuruşmağa getmişdi. Sonda hər ikisi Xəzəngül və körpəsi də göründüyü kimi öldürülür və bizə aydın olur ki, bu Sarkis tərəfindən olur. Çox təşəkkür edirəm dinlədiyiniz üçün və inanıram ki, sizin üçün əhəmiyyətli bir mövzu oldu. Sağ olun, hər birinizə uğurlar arzulayıram.